Ramazan ayının ən gözəl və fəzilətli gecələrindən biri Qədr gecəsidir. Allah Teala Qur'an-ı Kerimin Qədr surəsində buyurmuşdur ki, İnnə ənzəlnahu fi leylətil qədr. Biz onu Qədr gecəsi nazil etdik. Bildiyimiz kimi burada Allah'ın nazil etdiyi işarə Qur'an-ı Kerimdir. Bu müqəddəs kitabın məhz bu gözəl gecədə nazil olması insanlara olan Allah'ın rəhməti, bərəkətidir, xeyridir. Bildiyimiz kimi Qədr gecəsi dedikdə bu gecə ki Qədr insanların müqəddəratını Allah Teala təyin eləyəcəkdir və gözəl olar ki insanlar bu gecədə öz müqəddəratını gözəl bir şəkildə qeyd etməsi üçün zəhmət çəksinlər. Və Qədr gecəsinin bir çox əməlləri mövcuddur ki, insanlar məhz həmin gecədə bu əməlləri yerinə yetirməlidirlər. Bu əməlləri yerinə yetirməklə Allahın gözəl mükafatına nail olacaqlar. Bildiyimiz kimi bu gecənin birinci əməli ondan ibarətdir ki, şam namazı, yəni məğrib namazından öncə qusul almaq lazımdır. Ki, niyyəti bu olacaq ki, Qədr gecəsinin quslunu aldıram, qurbətən ilallah, qusul aldıqdan sonra şam namazı üçün dəst namaz alıb, namazını qılmaqdır. İkinci əməli isə bundan ibarətdir ki, bu gecəni əhya etmək. Bu gecəni əhya etmək dedikdə məqsəd bundan ibarətdir ki, səhərə qədər insanlar bu gecəni oyaq qalıb, Allah Taalanın buyurduğu şəkildə ibadətlər etməli, dualar etməli və öz günahlarını bağışlanmağı Allahdan tələb etməlidir. Digər xeyirxah işləri isə fəqir-füqalara əl tutmaq, insanlara sədəqə vermək və bu kimi bir çox əməllər var ki, insan bu gecədə yerinə yetirməlidir. İsa əleyhissalam rəvayətdə buyurulur ki, bir gecə Allah Taaladan sual elədi, İlahi və Rəbbim, mən istəyirəm ki, sənə yaxın olam. Allah Taala buyurdu ki, mənə bu gecə yaxın olanlar o şəxslərdir ki, onlar bu gecə gözəl ibadət eləyər, gözəl xeyirxah işlər yerinə yetirəcək, namaz qılacaq, fəqir-füqaraya əl tutacaq, sədəqə verəcək və bu gecənin ən gözəl əməllərindən biri olan iki rükətli namazdır ki, onu yerinə yetirəcək. Və bunun kimi bir çox tövsiyələr var. Doğrudan da bu gecənin ən fəzilətli əməllərindən biri namaz qılmaqdır ki, insanlar bir qisim namazlar var ki, məxsusən bu gecəyə aiddir. Qədr gecəsinin namazıdır ki, Qədr gecəsinin namazı iki rükətdən ibarət olan bir namazdır. Birinci rükətində Fatihə surəsi, yəni Əlhəmdülillah surəsi və 7 Qul huvallah, yəni İxlas surəsi oxumaqdır. İkinci rükətində də həmçini bu cür təkrar etmək lazımdır və bu namazı qılıb bitirəndən sonra müəyyən dualar var ki, insanlar əgər bu duaları yerinə yetirsə, Allah Taala bu gecə onların günahlarını bağışlayacaqdır. Və digər əməllər ki, buna iki rükətdən başqa da digər namazlar var ki, insanlar səhərə qədər namaz qılıb ibadət edə bilər. Və digər gözəl və xeyirxah əməl isə bundan ibarətdir ki, səhərə qədər, bacardığı qədər Qur'an-ı Kerimdən tilavət etsin və ya qohum əqrabalarını axtarsın, valideynlərini axtarsın, onlara yaxşılıq eləsin, onların ehtiyaclarını ödəsin. Və bu gecənin ən xeyirxah və üstün əməlləri bunlardan ibarətdir ki, insan məhz bu gözəl əməllərin sayəsində gələcək ömrünü, yəni qarşıda gələn Qədr gecəsinə o qədər olan bir illik ömrünü gözəl şəkildə təyin olması üçün yardımcı olacaqdır. Bildiyimiz kimi, bu gecə ki, insanların əzəli yazılır, insanların bir illik ömrü yazılır, insanların bir illik ruzusu yazılır. Bu əməllər Allah dərgahında iki qismə bölünür. Bir qismi qeyri-hətmidir, bir qismi isə hətmi sayılır. Qeyri-hətmi məqsəd bundan ibarətdir ki, Allah Taala insanın, məsəl üçün, insan üçün müəyyən bir qədər ömür təyin eləyibdir və insan öz gözəl əməlləri sayəsində öz ömrünü uzada bilər
öz ruzusunu çıxalda bilər, öz xəstəliyinə şəfa diləyə bilər. Və bu gecə məhz insanlar azad şəkildə gözəl əməllər, Allah Taalanın buyurduğu bu gözəl ibadətləri yerinə yetirməklə həmin o əcəl ki, hətmi deyil, onu dəyişdirməyə qüdrəti var. İnsan bu gözəl əməllər vasitəsilə bu gecədə öz əcəlini, ona təyin olunmuş ruzusunu, ona təyin olunmuş gözəl həyatı, ona təyin olunmuş ömrü dəyişdirə bilər, uzada bilər, gözəlləşdirə bilər və s. xeyirxəq işlərə nail olması üçün Allahdan diləyə bilər. Ona görə də bu gecəni səhərə qədər oyaq qalıb ibadətlə məşğul olmaq və daha yaxşı o olar ki, məscidlərdə qeyd etmək, insanlarla bir yerdə qeyd etmək və insanlarla baham dualar etmək. İmam Əli əleyhissalam buyurur ki, bu gecələrdə dualar edin, dualar edin. Ona görə ki, dualar sizə gələn bəlaları dəf edəcəkdir. Ona görə də Allahı and verə izzətinə cəlalına Allah Taala bu gecəni səhərə qədər ibadət edib, Allahın razılığını qazanan və qarşımızda gələn birlik ömrümüzü gözəl şəkildə təqdir olunmasına, müvəffəq olmasında bizə kömək olsun.